Bu da bu. Molla Yasin ve Molla Qulam. Onlar bu alemde o kadar tutuzdurublar ki, apardıkları yaslar həmişə anşlag olur. Yasin müəllim, birini tapdım. Əhmədli qəsəbəsi Gəncə prospekti. 3 otaq 80.000 manat. Nə? Hə? Bahadır. Bahadır? Nə? Yaxşı. Deyib, biri də var. Nərimanov metrosunda 5 mərtəbəli binanın podvalı bütöv verirlər. 30.000 dollara. Hı? Ha. 30.000? Binanın podvalı obşi satılır. 30.000 dollara. Bax, bu yaxşıdır. Görəsən, oranı götürüb masajlı salon eləmək olar. Və niyə olmuyor? Bilirsən, nə boyda ərazisi var, özə şəhərin çentridir. Əla işləyər ora. Ay can, ay can, qulam. Zəng vurun, qulam. Özü də qəşək bir dənə rus qızları gətirsən Ukraynadan. Ay can, ay can. Bir dənə klient yığmaq olar ora. Bilirsən, neyinə olar. Ara, gəl görə səni, gəl görə səni. Onun nömrəsini götür, axşam ondan görüşək. Zəng vuraram mən ona. Axşam ondan görüşək. Axşam zəng vuraram ona. Ay qulam. Ha. Ha, bu çiğ köftədən yiyə, bu türklərin ən sevimli yeməyi deyə bilmirəm. Yox, mən çiğ şey yiyə bilmirəm, yiyən kimi halım qarışır. Bu çiğdir. Yox, yox, çiğdir də, çiğ köftədir də, bu bilirəm də. Əsiz gözü bir dənə dadına bax. Yox, yox, yox. Bir ikisini verərsən, aparıb evdə bişirib yiyər. İki dənəsini. Saxlayarsan. Qalıqdım. Əzdarim. Ud onu, onu ud. Mərhumun əmbatına bir salavat yiyirəyək. Bəli. Bu işi sən danışmırsan, xayədə. Görəsən, bu türk abilər bizim pulumuzu kəsməyəcək. Yox, yox, yox. Sənin canı üçün sən heç mərak etmə. Onlar bana erkək sözü veriblər. Nə erkək? Mən erkəyə, danaya, keçiyə gəlləm. Yox, yox, yox. Mənə pul lazımdır. Deyirəm ki, yəni onlar mənə kişi söz veriblər. Narahat olma. Məclis qutaran kimi 50.000 TL bizim cibimizdədir. TL? TL, bəli, TL. Bizim pulla nə qədər verir o? 50.000 TL. Hələ 50.000 olmaz, 5.000 olar. 5.000 TL. Çaşdırdım məni. 5.000 TL bizim pulla eləyir nisiyə. Zarafat eləyirəm. Zarafat eləyirəm. 5.000 TL bizim pulla eləyir 2.500 manat. Yaxşıdır. Əziyyət çəkmişəm. Yaxşıdır. Əla. Əlbəttə əla. Yaxşıdır. Min bərəkət. Min bərəkət, bəli. Yaxşı danışmışsan. Əzlərim. Mərhum qardaşımızın əmbatına bir salavat zikir edin. Gedən qardaşlarımız xeyir aparsın diyoruz. Çox sağ olun diyoruz. İyi yollar. Sağ olun, çox sağ olun, minnətdarlıq ediyoruz. Gələn ayaqlarınız var olsun diyoruz. Hər zaman sizi bəkliyoruz. Üzr istiyoruz. Sözünüzü kəsiyoruz, üzr istiyoruz. Bizim bu mərhum Kənan qardaşımız, abisisiniz də siz? Evet, evet. Bu mərhum Kənan qardaşımız nədən gitti qaliba cada bu rəhmətə? Şimdi biz çocukluqdan babasız büyüdük, fakir büyüdük, çox acılar çektik. İnsan babasız büyür de anasız büyüyemez. Biz hem anasız hem babasız büyüdük. Ben 20 yıl önce askere gittim, o Bakü'ye geldi, bir kişiyle evlendi. Ne? Ne danışır hala bu? Kişi nedir? Kişi ne demediler mi? Siz ona bir kız tapabilmediniz? Taptık, güzel bir kişiydi. Ha,
danışır, deyir, tapdığınla evlənir. Baba, sən mənə hara getmirsən, bunlar bir yavrçılıqdır bu ki. O kişini siz özünüz seçdiniz ona, buna. Kendi seçdi, biz de bir şey diyemedik. Haa, yəqin bunlar da adətdir, kızı kənd seçir, sonra verirlər ərə. Buna danışır adam. Bir soru sormaq olar da, işte. Sormaq istiyorum ki, rahmetlik nədən öldü? Benim kardeşim kimsenin kılına bile zarar vermezdi. O büyük bir insandı. Onun 2 metre 20 santim boyu vardı. 4 yıl parmaklıklar arasında yattı. Çıktı, çıktıktan sonra onu zorladılar. Arab, vallahi ben bilmedim iyi böyle olacağını. Sen hara getirdin sen ara kullanmanı. Bu ne bir yavrusunu daha zorladılar mı? Onu para için zorladılar. Para için zorladılar. O hiç kimseye zarar vermeyen, herkese iyilik eden, kötüleri mahveden bir insandı. Namertler tarafından vuruldu. Hey! Yalan söylersin! Ulan senin kardeşin mi iyi adam ha? Senin kardeşin bir katil. Bu bir kan davası. Çık dışarı ulan. Seninle hesaplaşmaya geldim. Hadi ulan! Seninle bir düel yapacağım. Herkes dışarı ulan! Hadi hadi hadi! Ulan sen öl, bir den de iş tuttuk diyesen, bir den de iş tuttum. Hadi hadi! Bu tür videolardan daha fazla istiyorsan o zaman lütfen beğen, yorum yaz, abone ol ve arkadaşlarına paylaş. Bir dahaki sefere görüşmek üzere. Stop.